Hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbəri bəyənin və paylaşın ki, bu xəbər ön sıralara çıxsın və daha çox Mübariz Məsimov sevənlər xəbərdar olsun və eyni zamanda Mübariz Məsimova dəstəyimizi bu şəkildə bildirək. İndi isə keçək şad xəbərimizə. Türkiyədə həbs olunan və İstanbul 27-ci Ağır Cəza Məhkəməsində barəsində hökm çıxarılan Azərbaycanlı iş adamı Mübariz Məsimovla bağlı mühüm qərar verilib. İstanbul Baş Prokurorluğu məhbus kimi mühakimə olunan Mübariz Məsimovun sərbəst buraxılmasını istəyib. Məlumata görə, iş adamı martın 5-də azadlığa çıxacaq. Məhkəmə prosesinin başlandığı mərhələ, təqsirləndirilən şəxsin həbsdə keçirdiyi vaxt, qəti imkan tədbiri, təbiidən gözlənilən faydanın bu mərhələdə məhkəmə nəzarəti ilə əldə edilə biləcəyi nəzərə alınaraq, müttəhim başqa cinayətə görə mühakimə olunmursa və ya həbs olunmursa, azadlığa çıxa bilər. Ölkə xaricinə çıxmamaq, evi tərk etməmək şərti ilə məhkəmə nəzarətinin həyata keçirilməsinə qərar verilməsi istənilir. Baş prokurorluğun məlumatında deyilir. Gün ərzində digər xəbərlərdən məlumat almaq üçün bizi izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirəm.